Tələbələr üçün keçirilmiş monitorinqin izahına baxırıq. Qeyd edim ki, izahlarımız sizə faydalı olarsa, kanala abunə olub, bəyənib və yorum yazmağı da unutmayın. Keçək 31-ci suala. Deyir, bağça 2 dənə hissəyə ayrılmışdır. Fərz eləyək ki, şagirdlər, belə bir bağçamız var bu formada. Bunu 2 hissəyə ayırıblar. Bax, bu formada ayırıblar. Deyir, birinci hissədə hər sırada 24 ağac. Hər sırada, bax, sırayla belə 24 dənə burada, 24 dənə burada, 24 dənə burada və bu formada da 15 dənə sıramız var. İkinci hissədə hər sırada 11 ağac olmaqla ümumi neçə dənə sıramız var? 30 dənə. Bizə deyir, bağçada cəmi neçə ağac var? Deməli, nə eləyərəm? 24-ü vuraram 15-ə. Bax, hər sıradakı ümumi sıranın sayına vuraram və yenə 11-i vuraram 30-a. Və bunları başlayıram toplamağa. Deməli, 24-ü 15-ə vuranda yoldaşlar, bax, 24, bunu daha rahat etmək üçün 24-dən bir dənə 2 ayırırsınız. Bax, olur 12 vur 2 vur 15. Bax, onsuz da bu 24-ü verir də. Bu elə də 30. 30-u 12-yə vuranda elədir 360. Üzərinə gəlinsin. 11-i də 30-a vuranda eləyir 330. 330. Və toplamı da 690 olmuş oldu. Deməli, doğru cavab bir də C variantı. Keçdik 32. Deyir, bir ədədi 3 dəfə artırıb, üzərinə 5 əlavə etdikdə alınan ədəd 20 olur. Həmin ədəd, yəqin ki, bu tənlik ilə həll eləməyi bilirsiniz burada. Biz bu ədədi bilmədiyimiz üçün bunu x götürürük. 3 dəfə artırırıq, olur 3x, yəni 3 vurulsun x. Üzərinə 5 əlavə etdikdə 20 alınırsa, 3x o zaman buradan 20'den 5'i çıxırıq, 15 qalır. X də buradan 5 qalmış olacaq. Deyir, həmin ədəd neçədir? Üzərinə 5 əlavə etdi, 20 alınır. Tamam, həmin ədəd 5 ədəd imiş. 3 dəfə artırıb üzərinə 5 gələndə. Keçdik 33-ə. Birinci bağlamada 3, digərində isə bundan 2 dəfə çox yağ paketi var. Birinci bağlama fərz eləyin. Birinci bağlamada 3 dənə. Birinci bağlama 3, digərində bundan 2 dəfə artıq yağ paketi, yəni ikinci bağlamada artıq dəfə çox deyəndə vurulur. 6 olmuş olur. Deyir, bir yağ paketinin kütləsi 200 qram olarsa, bax, bunun bir dənəsi 200 qram olarsa, iki bağlamada cəmi neçə qram yağ olar? Məsələnin həllinə uyğun ifadəni yazın. Deməli, biz yoldaşlar, burada nə etməliyik? Birinci bağlamada 3 dənə varsa, hərəsi də 200 qramdırsa, 3-ü vururuq 200-ə. Üzərinə gəlirik. Bir də 6-nı vururuq 200-ə. Buradan ortaq kimi, deməli, 200-ü çıxarda bilərik. Qalacaq buradan, deməli, 3 üzərinə gəlinsin. 6 olmuş olacaq. İndi baxaq görək, bax, buna aid hansıdır? Bax, elə bu C variantı uyğun gəlir. Niyə C variantı? Şagirdlər, bu 3-dür, burada var. 2 vur 3 onsuzdakı 6 eləyəcək. O da burada var. 200-ə vurublar. O da burada var. Doğru cavab o zaman C variantı. Keçdik 34-ə. Element bucağının tərəflərindən ayırdığı rənglənmiş hissə dairənin 5-də 1 hissəsidir. Element bucağının dərəcəsi neçə dərəcədir? Yoldaşlar, çevrə tamamı 360 dərəcə olan deməli bir fiqurdur. 360 dərəcə. Və bunun 5-də 1-i. 5-də 1-i nədir? Yəni 5-də 1 hissəsi. 360-ın 5-də 1 hissəsini tapmaq üçün 360-ı 5-də 1-ə vururuq. 5 ilə bu 360 gedir, qalır 72. Deməli, oldu 72 dərəcə. Toplam oldu cavab A variantı 34-də. Keçirik 35-ci suala. 35-ci sualda deyir ki, yoldaşlar, radiusları eyni olan B və D mərkəzli çevrələr şəkildəki kimi C mərkəzli çevrənin daxilindən keçirilmişdir. Buna görə aşağıdakılardan hansı yanlışdır? Bunların mərkəzləri eyni olduğu üçün şagirdlər, bu böyük çevrəyə baxsaz siz, böyük çevrədə görərsiniz ki, buradan bura radiusdur. O zaman mən bu radiusu, böyük çevrənin radiusu da mı? Bax, C-dən A-ya. Mən bu da axı radiuslar hesab olunur axı. Mən o zaman bura RR yazım ki, qoy siz bunu rahatlıqla görəsiniz. Bura R yaza bilərəm, bura R yaza bilərəm. Doğru mu? Axı dedik, bu da radius hesab olunur və bunlar bir-birinə bərabərdir deyə bunlar da R olur. İndi baxın, deyir AC, AC dediyi 2R-dir. 2R bərabərdir 2 vurulsun DY. DY-nin də uzunluğu R-dir. 2 vurulsun R. 2R 2R-ə bərabərdirmi? Bəli. Deməli A variantı doğrudur. Məndən yanlış olanı istəyir. Deyir AB SY-yə bərabərdir. Bax AB R-dir, SY isə 2R-dir. Deməli bu uyğun ola. Deməli AB R-dir, SY 2R-dir. Hə, bu uyğun ola bilməz. Bu yanlışdır. AY 2 dənə BD-yə bərabərdir. Bax AY 2 dənə BD-yə bərabərdir. AY-miz 4R-dir. BD-miz də, bax BD-miz də 2R-dir. Bəli, 2R-i 2-yə vuranda onsuz da ki 4R verir. Bu da doğrudur. AY bərabərdir, yəni ümumi 4R-in bərabərdir. BC-nin 4 misli. Bu da doğrudur. Yəni bu R-dir. 4-ə vuranda 4R. AY də onsuz da ki 4R deyə burada yanlış cavab olur B variantı. 10 minliklərə qədər yuvarlaqlaşdırdıqda 110 min alınan ədəd hansıdır? Bax 10 minliklərə qədər yuvarlaqlaşdırdıqda 10 minlik mərtəbəsi budur. Bundan sonraki rəqəm 8 olduğu üçün bu 2 olacaq, qalanları sıfıra çevriləcək. Axı məndən 1100 istəyir. Daha doğrusu 110 min istəyir. Yəni o zaman bu olmaz. Keçdik buna. Sıfıra baxıram. Sıfırdan sonraki ədəd nədir? 4-dür. 4 olanda artmır. Elə bir sıfır olaraq da qalacaqdır. Bu olacaq yuvarlaqlaşsa 100 minə yuvarlaqlaşacaq bu. Deməli 100 minə. Deməli bu da olmayacaq. Keçdik 115 minə. Bura 1-ə baxıram. 1-dən sonraki 5-dir deyə. Bu bir vahid artmalıdır. Yəni burada 120 min alacaq deyə. 120 min olacaq. Deməli bu da yanlışdır. Amma bura baxın. Sıfıra baxırsınız. Sıfırdan sonra gələn 9-dur. Bir vahid artacaq. Olacaq 110 min. Doğru cavab D variantı. Davam edirik yoldaşlar 37-ci sualla. Deyir ki 8100 bölünsün x, 8100 bölünsün x bərabərdir 360 plus 540. Biz 360 ilə 540-ı toplasaq, görərik eləyir ki 800, 900 eləyir. Buradan 900-ə bərabərdir. Bu tənliyi həll etmək üçün x də bərabərdir. Bax, bölünən, bölən, qismət. Məchul böləni tapmaq üçün bölünəni, yəni 8100-ü biz 900-ə bölməliyik. Bax, bunlar, bu sıfırların ixtisarı deyə möhtəşəm bir üsul var ki, siz onları ixtisar eləyə bilərsiniz. Eyni sayda sıfırı silə bilərsiniz bölmədə. 81-i 9-a böləndə cavab olur 9. Doğru cavab 37-də B variantı. Keçdik 38. Yoldaşlar, 38-də nə deyir bizə? Deyir bir yük maşını 3 saat ərzində müəyyən qədər yol getdi. Bax, təsəvvür eləyin ki, A məntəqəsindən çıxıb B məntəqəsinə 3 saat yolda olub. 3 saat yolda olub. Ərzində müəyyən qədər yol getdi. Növbəti 3 saat ərzində yük maşınının sürətini 2 dəfə artırdılar. Bax, tutaq ki, burada deyək, neyniyəcək? 10 ilə gedib də, elə bir sürəti 10 olaraq götürürəm. 10 km bölünsün saat sürətlə gedib. Fərz elmi x də götürə bilərsiniz. Onun fərqi yoxdur. Növbəti 3 saat ərzində, növbəti 3 saatda da S-yə gedib, sürəti 2 dəfə artırıblar. Bu 3 saatda da sürət 2 dəfə artanda 20 km bölünsün saat olacaq. Deməli 2 dəfə artırılıb. Bu zaman yük maşınının getdiyi yolun əvvəlki yük maşınının getdiyi yol nə qədər olacaq? Bax, gedilən yol tapmaq üçün zamanı sürətə vurmaq lazımdır. Bu elədir AB məsafəsi. 3-ü vuracam ona, elədir 30. BC məsafəsi 3-ü vuracam 20, elədir 60. Toplamı ümumi AC lazım olduğu üçün bunları toplayaram. Oldu 90. 90 idi. Deyir ki, əvvəlki 3 saat ərzində getdiyi yolla müqayisə edin. Əvvəlki, yəni AB-də, AB-də 30-dur. 30 və 90 arasındakı müqayisə nədir? Getdiyi yolun, bax, 2 dəfə azdır, 3 dəfə çoxdur. Hə, bu zaman yük maşının getdiyi yolun 3 saat ərzində getdiyi yolla müqayisə edin. Yük maşının getdiyi yol 3 saat ərzində getdiyi yoldan 3 dəfə çoxdur. Niyə? Çünki bu 30-dur, bu 90-dır. Toplam oldu doğru cavabımız o zaman B variantı. Şəklə əsasən hansılar kor bucaqdır? Yoldaşlar, şəklə əsasən dediyi üçün burada 90 dərəcəni görmək lazımdır. Bizə kor bucaqlar lazımdır və biz cavab variantlarından buna giriş edirik bu suala. Deyir X, Y, Z kor bucaqdır. Baxaq X, Y, Z-ə. Bax, X, Y, Z. Xeyr, yoldaşlar, bu 90-dır. Bunun qonşusu da 90-dır o zaman. 90-dan kiçik idisə, bu heç vaxt, bax, söhbət bu bucaqdan gedir də, bunu rəngləyirəm. Bu bucaq kor bucaq deyil. Bu iki bucaqdır. Deməli, bunu atdıq, getdi. Sonra ikili olan variantda A, B, C ilə M-lə baxaq. Bax, ABC. ABC də gördüyümüz kimi 90-dan kiçik idi. Bax, bu formada. Kiçik olduğu üçün deməli bu da iti bucaq. İkili olanları atdıq o zaman. Aha, şəklə əsasən hansılar bizə deyir kor bucaqdır? MNL. MNL bəli, dəqiq şəkildə bax 90-dan böyükdür deyənə bu nə olmuş olacaq? Bəli, kor bucaq olmuş olacaq. Bir də X, Y, Z-ə baxaq, o da iti bucaqdır da. Deməli bu da deyil. Doğru cavab o zaman burada oldu. B variantı 39-da. Keçirik 40-a. Deyir, film saat 18:42-də başlayıb 90 dəqiqədən sonra qurtardı. Yoldaşlar, 18:42-də başlayan film 1 saat 30 dəqiqə davam elədi. Yəni 90 dəqiqə saata çevirsək 1 saat 30 dəqiqədir. Gəlirik bunun üzərinə. Eləyir bax 2, 7, 19. Hə, indi yoldaşlar, bax bu 72 deyə ola bilməz. Yəni 60 dəqiqədən yuxarı çıxa bilməz. Deməli bundan bir dənə 60 götürürük. Qoyuruq bunun üstünə. Olur 20. Bir dənə götürdük axı. 60, yəni 72 dəqiqədən bir dənə neynədik? Götürdük, saat götürdük. 1 saat 60 dəqiqəni götürdük, 12 qaldı. Oldu 20, 12. Doğru cavab B variantı 40-da. Sonra keçirik 41-ci suala. Deyir ki, onluq kəsiri hesablayın. Adicə sıradan bir onluq kəsirdir. Bax, 56-dan. Baxıram, vergüldən sonrakılar eynidirsə, vergüldən sonrakı rəqəm sayı eynidirsə, bir dənə bundadır, bir dənə bundadır, bir dənə. 56-dan 23-ü çıx, üstünə 12 gəldi, rahat. 56-dan 23 çıxanda qalır 33, üstünə də 12 gələndə 45. 45 də 4,5. Doğru cavab D variantı. Sonra keçdik 42-yə. Deyir, aşağıdakı bərabər ulduz işarəsinin yerinə hansı ədəd olmalıdır? Yoldaşlar, bu vurma daha qüvvətlidir deyəndə normal yolda vurma birinci hesablanacaq. Sonra ikinci bu hesablanacaq. Üzərinə 9 gəlsin. İndi mən bunun əksini gedəndə isə birinci çıxmanı eləyəcəm. Yəni bu toplayıbsa mən bu çıxacam. Yəni 51-dən 9-u çıxarsan, qalacaq 42. Sonra vurma idisə mən bunun tərs yolunu gedirəm axı. Vurmanı nə edəcəm o zaman? 42-ni də 6-ya böləcəm, qalacaq 7. Deməli doğru cavab B variantı. Keçdik 43-ə. Dairə şəklindəki piroqu bərabər dilmək hərəsindən bir dilim olmaqla bir neçə uşaq arasında bölürlər. Hər uşağa dilimi deyir, hər bir uşağa düşən dilimin uyğun bucağının ölçüsü 60 dərəcə. Piroq neçə dərəcə arasında bölündü? Bərabər bölünmədən söhbət gedirsə, yoldaşlar, əgər bu 60 dərəcəli piroq verilibsə onlara, toplam çevrə bayaq dedik ki, 360 dərəcədir. 60 dərəcəyə böləndə neçə dənə uşağa verilməlidir? 6 dənə uşağa verilməlidir 43. Sonra keçirik 44-ə. Deyir, piktoqramda bir mağazada bir gündə satılan meyvə şirələrinin sayı təsvir edilmişdir. Buna görə həmin mağazada satılan alma şirələrinin sayı ananas şirələrinin sayından nə qədər çoxdur? Yoldaşlar, bu verib bizə ki, bu 6-dır. Deməli, bir dənəsi 6-dır. 6, 6, 6, 6. Deməli, almanın toplamı 24 dənədir. Alma şirələrinin sayı deyir, ananas şirələrinin sayından nə qədər çoxdur? Bax, ananas şirələrinin də sayı bu 6, 6, bu da 3-dür. Yəni, indi burada sütun göstərməyib, burada sütunlarla göstərib ki, bax, bu formada. Aha, bu PDF-də tam olaraq görünmür. Yəni, onun yarı olaraq götürdük. Bu oldu 3. Deməli, 6, 6, o da 3. Toplam ananas oldu 12, o da 3, 15. 24, 15-dən nə qədər çoxdur? Deməli, 9 vahid çox olmuş olacaq. 45. Aşağıda kəsirdən biri digər üçünə bərabər deyil. Hansı kəsirdir? Yoldaşlar, bu %3-dür. %30-dur. Onda 3-dür. Onda 3-dür. Bax, onda 3. Bax, nə deyirəm buna? Onda 3. Onluq kəsirdən 0 tam onda 3. Əla. Buna deyirəm %3. Baxın, elə buradan cavab artıq A olaraq çıxdı. Amma buna baxaq. Bu sıfırların ixtisarı deyə bayaq bir şey dedik də. Onda 3 qaldı elə bunda da. Bu da olur onda 3. Bax, hansı bərabər deyil? Əlbəttə ki, A variantı. O %3-dür. Keçirik 46-cı suala. Deyir, koordinat şəbəkəsində A nöqtəsindən başlayaraq yalnız sağa və yuxarı hərəkət və ya yuxarı hərəkət etməklə. Yuxarı hərəkət eləyəcəksənsə B-yə gələcəksən. Yoldaşlar, baxın, hansı yolla? Bax, bir addım, iki addım, üç addım çıxdım bura. Amma sağa da hərəkət edə bilirik. 1 addım, 2 addım, 3 addım. Gəldik. E-yə gəlmək üçün aşağı düşməliyik. Bizə demir axı burada. Deyir ki, sağa və yuxarı hərəkət edir. O zaman Y nöqtəsinə biz gedə bilmərik. Çünki aşağıya düşə bilmirik. İndi saat 13:15-dir. Saat 14:40 olana kimi saniyəni göstərən əqrəbi neçə dəfə dövrədir? Yoldaşlar, 13:15-də bax bu saatdır, bu dəqiqə əqrəbidir. Baxaq görək hələ burada neçə dəqiqə. Deməli, arada fərq var. 14:40-dan çıxıram 13:15-i. Burada qalır, deməli, 1 saat 25 dəqiqə. Düzdürmü? Normalda da belə götürsən, saata tamamlamaq üçün 14:00 buradır, 14:40 buradır, 40 dəqiqə buradadır fərq. Bu tərəfə də baxanda, deməli, 15-dən 14:00-a çatmaq üçün də əlbəttə ki, 45 dəqiqə. Düzdür, 40 dəqiqə, o da 45 dəqiqə, toplam eləyir 85 dəqiqə. Bax, 85 dəqiqə ərzində, 85 dəqiqə ərzində saniyə əqrəbi neçə dəfə dövr eləyər? Yoldaşlar, diqqətlə baxın. 1 dəqiqəmiz neçə saniyədir? 60 saniyədir. Düzdür? Baxın, 1 dəqiqəmiz 60 saniyədir. Yəni, 1 dəqiqə tamamlananda saatın saniyə əqrəbi deməli, nə eləyəcək? 1 dəqiqə tamamlananda 60 saniyə yol gedəcək. Yəni, bu bir dövr hesab olunur. İndi 85 dəqiqədə də neçə saniyə var? Bax, nə eləyəcəksiniz? 85-i 60-a vuracaqsınız. İndi mənə dövrünü istəmir. Saniyə əqrəbinin dövrü nə qədərdir? 60-dır da. Elə 60-a bölündü. Bu 60-lar gedir, elə 85 olmuş olar. Deməli, doğru cavab 47-də C variantı. Hər bir dəqiqə, yəni saniyənin bir dövrüdür də, saniyə əqrəbinin bir dövrü. Belə fikirləşin. 48. Bir velosipedçi 3 saat 36 kilometr yol qət etdi. Deməli, A məntəqəsindən B məntəqəsinə gedərkən 36 kilometr 3 saata yol qət edib. Sürəti bu velosipedçinin sürətindən 6 dəfə böyük olan motosikletçi. Aha. Deməli, bunun sürətini tapsam, mən 36-nı 3-ə bölərəm. Qaldı 12 kilometr bölünsün saat. Bunun sürəti oldu. Sürəti bu velosipedçinin sürətindən 6 dəfə böyük olan motosikletçi nə qədər yol? Əlbəttə, sürəti böyüksə, deməli, çox yol gedər də. Sürətindən 6 dəfə böyüksə, 12 idisə, artıq 12-dən 6 dəfə böyük 72 kilometr bölünsün saat olacaq. 4 saata nə qədər yol gedər? 4 saata da 4-ü vuraram 72, eləcə 288. Doğru cavab 48-də B olmuş oldu. Keçirik 49-a. Deməli, deyir cədvəldə bir həftə ərzində geyim mağazası satılan köynəklərin sayı verilmişdir. Bu məlumatı Samir xətti diaqramı, Aynur sütunlu diaqramla təsvir etdi. Onlar hansı məlumat, deməli, düzgün təsvir ediblər? Bax, bu gələk baxaq görək, xətti diaqramla deməli, kim eləmişdi? Samir. Görək Samir düz eləyibmi? Bax, birinci gün 5 dənədir. Bu da 5 dənədir. Bəli. İkinci gün 4 dənədir. Bəli, ikinci gün 4 dənədir. Üçüncü gün 4-dür. Bəli. Dördüncü gün 7-dir. Bu da bəli. Beşinci gün 6-dır. A, yox, bax bu J gəlib 5 olmuş olur. Deməli, artıq bu yanlışdır. Keçdik köynəklə, deməli, Aynurun indi diaqramına. Aynur da sütunlu diaqramdan göstərib. Baxırıq, birinci gün 5-dir. Düzdür. İndi tam görsənmir burada. Onu siz öz kitabçanızdan görə bilərsiniz. Burada 4-dür. Burada da 4-dür. Düzdür. Burada 7 olmalıdır. Amma bu da gedib 6-nı göstərib. Deməli, bu da yanlışdır. O zaman hər ikisi yanlış göstərib. İndi bizə deyir ki, hansı düzdür? Heç biri. Doğru cavab D variantı. 50. Əli aldığı kitabı 5 dənə rəfə hər birində bərabər sayda olmaqla yığdı və rəfdə 7 kitab oldu. Əli cəmi neçə kitab almışdı? Məsələnin həlli üçün uyğun tənliyi yazın. Baxın, Əli aldığı kitablar hər birinə 7 dənə, 5 dənə rəfə yığıbsa, 5 dənə bizim rəfimiz varsa və hərəsində də 7 kitab varsa, neynərik? 5-i 7-yə vurub kitabların sayını tapaq. Amma bizə məsələnin həlli üçün uyğun tənliyi istəyir. X dənə kitabımız var idi. 5 dənə rəfə yığırıq. Hər rəfdə də 7 kitab olur. Bitdi, getdi. X böl 5 bərabər deyir 7-yə. Doğru cavab A variantı. Keçirik 51-ə. Deyir ki, ədədindəki 4 rəqəmi mərtəbə qiyməti. Deməli, yoldaşlar, 51-ci sualda deyir ki, 4 rəqəminin mərtəbə qiyməti aşağıdakılardan hansıdır? 4 rəqəminin mərtəbə qiyməti 4-dən sonra, bax bu 4 dənə sıfırın yazılması ilə yaranacaq. 4-dən sonra da 4 dənə 0, yəni 40.000 olmuş olacaq. Doğru cavab 51-də D variantı. Sonra keçirik 52-yə. 52-də deyir ki, boş xana uyğun ədədi müəyyən edin. 4-də 3 dəqiqə neçə saniyədir? Bax, bayaq dedik ki, bundan əvvəlki suallarda 1 dəqiqəmiz 60 saniyədir. İndi o zaman biz bunu 60-a vurmalıyıq. 60 ilə 4 gedəcək, qalacaq 15. 15-i də 3-ə vuranda 45. Doğru cavab B variantı. Deyir ki, ABC bucağının tərəflərinə ayırdığı rənglənmiş hissə dairənin altda bir. ABC bucağı neçə dərəcədir? ABC bucağının tərəflərinə ayırdığı rənglənmiş hissə dairənin altda bir hissəsidir və ABC bucağı neçə dərəcədir? Bayaqlar dedik, dairə və çevrədir. 360 dərəcədir. 360 dərəcənin 6-da biri də elə 60 dərəcə olmuş olacaq. Bu da 6-da biri verib. Doğru cavab C variantı. Keçdik 54-ə. Deyir ki, A 175-dir, qramdır. B də 270 qram olarsa, kütlələri bərabər olan kisələrin birinin çəkisi nə qədər olar? Deməli, A-ları verib, B-ləri də verib. Deməli, yoldaşlar, A-lardan 3 dənədir. Bax, 3-ü vuracaqsan 175-ə. Üzərinə gələcəksin. 175 qram da axı biri A-lardan. Deməli, B-lərin biri 270-dir. Deməli, üzərinə 270-i də vuracaqsan. Bax, bir dənəsi 2 dənədir deyə. 2-yə. Bu elədi 540. Üzərinə gəlinsin. 3-ü də 175-ə vuranda 525 eləyir də. 5, 1 yadda, 21, 22, 2 yazıram deyə 525. Tamam, 525. İndi bunları toplayaram. 540 525-i toplayanda eləyir 1065. 1065-i də yoldaşlar neçə kisə arasında bölməlisiniz? 3 dənə kisə arasında. Tarazlıqda da axı o. 3 dənə. O zaman 3 dəfə, 3 üçün 9, qalır 16. 16-nı 3-ə böləndə 5 dəfə, 5 üçün 15, 15-i də 3-ə böləndə yenə 5 dəfə. Doğru cavab. İndi bizə nə istəyir? Birinin çəkisi nə qədərdir? 355 olmuş olacaq. Doğru cavab D variantı. Keçdik 55-ə. Deyir, Anarın cəmi 36 dənə maşını var. Dairəvi diaqramda bu maşının rənglərinə görə bütün maşınların hansı hissəsini təşkil etdiyi təsvir olunur. Anarın hər rəngdə neçə dənə maşını var? 36-nın 3-də biri nitər tapılır uşaqlar. 36-dır. 3-də biri 36-nı 3-ə bölüb 1-ə vuranda 12 eləmiş eləyir. 3-də biri. 4-də biri 36-nın 4-də biri də 9 eləmiş eləyir. Yəni 1-ə vurub 4-ə bölsən 9 eləyir. 36-nın 6-da biri 6 eləyir. 36-nı 1-ə vurub 6-ya bölürsən, 36-nın da yenə də 4-də biri gördük 9 eləyir. Həqiqətən 9, 18, 18, 36 dənə eləyir. İndi gəlin baxaq. Qırmızı 9, 12 dənə. Qırmızı 12 anı. Yəni çox da qırmızı deyil o. Yəqin ki narıncı. Bu narıncıdır. Bu sarıdır, bu göydür. Bu da deməli bozdur. Bozda deyir, bax bozda 9 dənə. 9 dənə boz, 12 dənə boz A variantı getdi. 12 dənə boz D variantı da getdi. Deməli 6 dənə sarı. Düzdür? 12 dənə sarı deyir. Xeyr, bu səhvdir. Deməli qalır 6 sarı. Həqiqətən də 6 tapmışıq. 9 göy. 9 dənə göy, bəli. 9 dənə boz, 12 dənə narıncı. Tamam. Doğru cavab oldu B variantı. 56. Deyir 27 il əvvəl Ayselin 14 yaşı var idi. Bax təsəvvür edin Ayselin 14 yaşı var idi. Amma hal-hazırdakı vəziyyətdən 27 il əvvəlki. Deməli sən nə etməlisən? 14-ün üstünə 27-ni gəlməlisən. Bu eləyir 41. Deməli elədi 41 yaşı var idi. 7 il sonra Ayselin neçə yaşı olacaq? Bax bir dənə də 7 il üzərinə gəlsən, eləyəcək 48 yaş. Deməli cavab 48. Sonra 100-ə qədər yuvarlaqlaşdırıb 500-ə bərabər olan ən böyük, ən kiçik ədədlərin cəmini tapın. Yoldaşlar, yüzlüklərə qədər yuvarlaqlaşdıranda 500 alınan ədədlərdən ən böyüyü üstünə deməli 49 gəlməklə alınır. Ən kiçiyi isə 50 çıxmaqla alınır. Bunu qayda olaraq yadınızda saxlayın. Yəni 549 bir də 450. Bax, həqiqətən də yüzlüklərə qədər yuvarlaqlaşdıranda bunu yuvarlaqlaşdırsam 500 alınacaq. Bunu yuvarlaqlaşdırsam yüzlüklərə qədər bir vahid artıb yenə 500 olacaq. Yəni bunu 449 götürsəz olmaz. 450-dir bu. Hə. Deməli indi 549-dan 450. Bizə deyir ki, bu ədədlərin cəmini tapın. 549-la nəyin cəmini tapacağam? 450-nin. Deməli 9, 9, 9, 999. Keçdik. 58-ci sual. 318 ədədindən əvvəl gələn ilk iki ardıcıl cüt ədədin cəmi ən böyük rəqəmli cüt ədəddən nə qədər azdır? 318 ədədindən əvvəl gələn ilk iki ardıcıl cüt ədədin cəmi. Yəni 316, bax 318-dən əvvəl gələn cütlər 316 ilə 314-dür. Bunların toplamı eləyir 630. İlk iki ardıcıl cüt ədədin cəmi ən böyük üç rəqəmli cüt ədəddən. Ən böyük üç rəqəmli cüt ədəddə 998 olacaq. Üç rəqəmli cüt ədəd nə qədər azdır? Çıxacam 630-u, qalacaq 8, 6, 3, 368 vahid az imiş. 59. Düzbucaqlı formasında bağçanın uzunluğu 12, uzunluğu 12-dir. Sahə 96-dırsa, bax 96-nı 12-yə bölüb yeni tapa bilərsən. Bu eləyir 8. Bura oldu 8. Deməli, bu bağın bütün tərəfləri 2 metr artırıldı. Bu bağın tərəfləri 2 metr artırıldı. Yəni artıq 14 ilə 10 olmuş oldu. İndi deyir buna görə yeni ərazinin perimetri neçə metr oldu? Yeni ərazinin perimetri P bərabərdir 2 vurulsun. Düzbucağın perimetri tərəflərini toplayıb 2-yə vurursunuz. O zaman buradan eləyir 24, 24 də vurursunuz 2 eləyir 48. Toplam deməli ərazinin perimetri neçə metr oldu deyir. Sonra 60-cı sual. 60-cı tənliyi həll edin. Yoldaşlar, birinci 80-i 2-yə vuraram 160. 160-dan 120-ni çıxaram. Qaldı 40. Yəni x bölünsün 10 bərabərdir 40-dırsa, x də bərabərdir 40-ı vuraram 10-a, elədir 400. Belə, yoldaşlar, özünüzdən müğayət olun. İnşallah növbəti imtahanlarda görüşənədək. Qeyd edim ki, kanala abunə olub bəyənsəz çox gözəl olmuş olar. Çox sağ olun. Özünüzdən müğayət olun.